Azərbaycan ordusu Qafan aeroportundan 100 metr aralıqda kim uçuşa cürət edə bilər Akopya? Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Qafan hava limanının istismara verilməsi hakim qüvvələrin seçkilərdə qələbəni təmin etmək üçün xalqa verdiyi boş vəd idi. Konkret az erməni mediasına istinadən xəbər verir ki, bu fikirləri jurnalistlərə müsahibəsində Zəngəzur vilayətinin keçmiş qubernatoru Hayastan fraksiyasından olan deputat Vahi Akopyan deyib. Ətraflı Sniçkers İrəvan Qafan İrəvan müntəzəm reislərinin 2022-ci ilin yanvarından planlaşdırıldığı barədə məlumat noyabrın 11-də yayılıb. Lakin bir neçə gün sonra məlum olub ki, Ermənistanın Mülki Aviasiya Komitəsi İrəvan Qafan marşrutu üzrə uçuş müraciətlərini geri çevirib. Hakimiyyət Qafan aeroportu ilə bağlı məsələ qaldırarkən insanların gözünə kül üfürüldü. Havalimanı işləyəcəyi halda heç kim onun təhlükəsizliyinə heç bir zəmanət verə bilməz. Bu tamamilə hakimiyyətin yalan və populizm siyasətinin təzahürüdür deyə Akopyan bildirib. Onun sözlərinə görə Azərbaycan Silahlı Qüvvələri havalimanından 150 metr aralıda yerləşir. Ona görə də Zəngəzur havalimanından uçuşlar mümkünsüzdür. Akopyan Sünik havalimanından uçuşların mümkünsüz olduğunu vurğulayıb. Kim buna cürət edə bilərdi deyə deputat sual ünvanlayıb. Fransa səfiri Ağdamda. Bugün Fransanın Azərbaycandakı səfiri Zakari Grossun başçılıq etdiyi nümayəndə heyəti Ağdama səfər edib. Axaraz xəbər verir ki, bu barədə Azərbaycan prezidentinin Ağdam rayonu üzrə xüsusi nümayəndəsi Emin Hüseynov Twitter hesabında yazıb. Səfər zamanı qonaqlara dağıdılmış abidələr göstərilib və şəhərin yenidən qurma planı haqqında ətraflı məlumat verilib. Brüsseldən öncə 26 noyabrda Soçi görüşüb. Rusiya və Azərbaycan liderləri Vladimir Putin, İlham Əliyev və Ermənistan başnaziri Nikol Paşinyanın 26 noyabrda Soçidə üçtərəfli görüşü barədə yayılan məlumat həqiqəti əks etdirmir. Axaraz xəbər verir ki, bu barədə Ermənistan hökumətinin mətbuat xidmətindən məlumat yayılıb. Hazırda belə bir məlumat yoxdur. Başnazirin görüşləri barədə vaxtında məlumat verilir, mətbuat xidmətindən bildirilib. Qeyd edək ki, daha öncə Telegram kanalları noyabrın 26-sında Soçidə Azərbaycan, Rusiya və Ermənistan liderlərinin görüşünün keçiriləcəyi barədə məlumat yaymışdı. Hatırladaq ki, Azərbaycan Prezidenti İlham Əliyev ilə Ermənistan Başnaziri Nikol Paşinyanın görüşünün 15 dekabrda Brüsseldə olacağı gözlənilir. Bu necə ölkədir? Mən belə bir şey görməmişəm Ermənistandakı Rus komandı. Ermənistandakı 102-ci Rusiya hərbi bazasının komandiri Polkovnik Dmitri Ovçarov Ermənistan ordusundakı qarışıqlıqdan Rus hərbçilərinə hörmətsizlikdən şikayətlənib. Konkret az xəbər verir ki, bu barədə Hraparak qəzeti yazıb. Bu necə ölkədir, mən belə bir şey görməmişəm. Təhlükəsizlik qüvvələrinin rəisi ilə görüşürəm, 4 gündən sonra onu işdən çıxarırlar. Ya mənə nifrət edirlər, ya da tamamilə çətində heç nə başa düşmürəm. Bizim burada onların təhlükəsizliyini təmin edən böyük bazamız var. Onların isə bizimlə heç bir əlaqəsi yoxdur və bu əlaqəni qurmaq belə istəmirlər. Biz onların üstündə səmada hava şousu təşkil etdik, Ermənistanın Müdafiə Nazirini bu tədbirə xüsusi dəvət etdik, o gəlmədi və öz nümayəndələrini göndərməyə belə zəhmət çəkmədi. Bu nədir? Bununla nə izah etmək istəyirlər? Rusiya hərbi bazasının komandiri hiddətlə soruşur. İrəvanda aləm qarışdı. Sərhəddə atışma, ölü və yaralılar var. Ermənistan mediası, sosial şəbəkələr və Müdafiə Nazirliyi bugün axşam saatlarından başlayaraq özlərini rüsva etməklə məşğuldular. Axaraz xəbər verir ki, saat 17:00-dan sonra erməni Telegram kanallarında Kut kəndi istiqamətində atışma baş verdiyi Azərbaycan ordusunun açdığı atəş nəticəsində bir erməni əskərin yaralandığı haqda məlumat yayıldı. Aradan təxminən 1 saat keçəndən sonra saat 18:24-də Ermənistan Müdafiə Nazirliyi rəsmi açıqlama verərək, heç bir atışma olmadığını, sərhəddə hər hansı əskərin yaralanmadığını bəyan etdi. Bu açıqlamadan yarım saat keçməmiş, yəni 18:49-da Ermənistan Müdafiə Nazirliyi doğrudan da sözü gedən istiqamətdə ancaq Kut deyil, Böyük Qaraqoyunlu səmtində atışma baş verdiyini təsdiqlədi. Saat 20:53-də isə Ermənistan Müdafiə Nazirliyi atışma nəticəsində 2002-ci il təvəllüdlü Suren Səfəriyan adlı əskərinin öldüyünü bildirdi. Məlumatda təəccüblü məqam nədir? Ermənistan Müdafiə Nazirliyi 18:24-də təkzib edir, ancaq 18:49-da elan edir ki, atışma var, 20:53 xəbərində isə atışmanın 18:10-da başladığını, 19:30-da kəsildiyini bildirir. Anlaşılmaz, ziddiyyətli, qarışıq bir vəziyyətdir. Ermənistan Müdafiə Nazirliyinin rəsmi açıqlamasına görə, əgər atışma 18:10-da başlamışdısa, 18:24-də niyə atışmanın olduğu təkzib edilirdi. Digər tərəfdən, əgər atışma doğrudan da 18:10-da başlayıbsa, bəs erməni Telegram kanalları 17:00-dan sonra atışma baş verdiyini və bir erməni əskərin yaralandığını necə müəyyənləşdiriblər? Axı Ermənistan Müdafiə Nazirliyi elan edir ki, 17:18 radələrində atışma filan olmayıb, atışma 18:10-da başlayıb və 19:30-a qədər davam edib. İşin daha biabırçı tərəfi də var.
Bu dəqiqələrdə Ermənistan ərazisindəki Şişkə icmasının rəhbəri Akop Petyan erməni mediasına bildirir ki, insident nəticəsində nəinki bir erməni əsker ölüb, həm də yaralılar var. Ancaq o yaralıların nə qədər olduğunu bilmədiyini deyir. Sərhəddə nə baş verdiyi bəlli deyil, bəlli olan odur ki, Ermənistanda əməli başlı başıbozuqluqdur. Hətta Ermənistan Müdafiə Nazirliyi yaydığı məlumatlarla öz-özünü təkzib etməsinin fərqində deyil. Azərbaycan Müdafiə Nazirliyi atışma məlumatını təkzib edib və heç bir atışma olmadığını, ordumuzun da hər hansı erməni əskərini yaralamadığını bildirib. Belə çıxır ki, atışma erməni əskərlərin öz arasında baş verib. Ermənistan Müdafiə Nazirliyi bunu gizlətməyə çalışsa da ölüm səbəbindən insidenti örtbasdar etmək mümkün olmayıb. Çıxış yolunu isə Azərbaycan əskərinin atəş açması barədə Telegram kanallarında yayılan və təkzib etdiyi xəbəri təsdiqləməkdə görüb, əvəzində aləm bir-birinə qarışıb, daban-dabana sidd rəsmi məlumatlar ard-arda sıralanıb. Karatchenko bütün ermənilərə meydan oxudu. Məşhur Rusiyalı hərbi ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru İqor Karatchenko ermənilərə meydan oxuyub. Axaraz xəbər verir ki, bir müddət öncə medianın videosunu heç işit terrorçuları belə etməyiblər başlığı ilə sosial şəbəkə hesabında paylaşan və buna görə ermənilərin total şikayəti nəticəsində səhifəsi bloklanan Karatchenkonun akkauntu artıq blokdan çıxıb. Bunun səbəbi isə bir neçə ölkə mediasının Karatchenkonun səhifəsinin ədalətsizcəsinə bloklanmasını yayması, eyni zamanda Facebook rəhbərliyinə ünvanlanan dəlillər həmçinin azərbaycanlı sosial şəbəkə istifadəçilərinin dəstəyidir. Bir neçə saat öncə səhifəsi blokdan çıxan məşhur Rusiyalı hərbi ekspert ədalətli Rusiyalısı Karatchenko bu sözləri paylaşıb. Güc həqiqətdədir. Qarabağ Azərbaycandır. Elədirmi yoldaş ermənilər? Buna görə mənim akkauntumu bloklamağa cəhd edib. Serj Sarkisyan Ermənistanın son təslim olmasına qəti şəkildə imkan vermir anlamıqca. Serj Sarkisyan Ermənistan hökumətinin son təslim olma aktını imzalamasına mani olur. Konkret az erməni mediasına istinadən xəbər verir ki, bu barədə mənim şərəfim var fraksiyasının deputatı Annam Kıçan öz Facebook səhifəsində yazıb. Bir sözlə vətəni olmayan pislik təslim olmaq, ölkəni parçalamaq istəyəndə vətəni sevən onun nəyin bahasına olursa olsun qorumağa çalışanlar peyda olur. Sabiq prezident Serj Sarkisyan Ermənistanın qəti şəkildə təslim olmasına və dönməz prosesə qoşulmasına imkan vermir. Buna görə də həmişə təqiblərə məruz qalır deyə Kıçan vurğulayıb. Sənin təsir uçaqların quruyub, onların gətirdiyi təsirlər iflas edib. Bununla belə qəbul etdiyim bütün qərarlara cavab veriləcək deyə Annan Kıçan Paşinyana xitabən yazıb. Xatırladaq ki, Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan təqsirləndirilən şəxs qismində Korrupsiyaya qarşı mübarizə komitəsinə dindirilmək üçün çağırılıb. Azad edilən ərazilərdə aşkarlanan minaların sayı məlum olub. Keçən il noyabrın 11-dən cari il noyabrın 22-sinədək işğaldan azad edilən ərazilərdə aşkarlanan minaların sayı açıqlanıb. Ordu az xəbər verir ki, indiyədək 10.455 piyada əleyhinə 4.640 tank əleyhinə mina, 12.637 pıs aşkarlanıb. Bu müddətdə ümumilikdə 62.855.782 küm ərazi mina və pislərdən təmizlənib.